Həqiqət bu adam xanım... sizden evlenmek istiyor, size evlilik təklif eləmək istiyor. Çok, hə? Ramiz bəy. Buyurun, suallarınız var Ramiz dayı? Ramiz dayı, kardeşimden. Ramiz bəy dedən də, siz bəy deyin. Aha, buyurun. Heyecanlandı. Səhvliyə olur, alımda da səhvliyə olur. Xoşbəxt eləyə biləcəksən, Həqiqət xanımı. Bir dəcə. Önə gəlsin, ondan sonra. Gel özüne gelsin. Ramiz, siz çok güzel insansınız. Ben bunu bayağıları sizinle bu reklam arası söhbət elədim. Her bir evladın borcudur. Ne olur olsun valideyn hakkını vermelidir. Çünkü onu valideyn büyüdüb, saxlayıb. Şahsen beni saxlamayıblar, valideynlerim. Beni hükümet saxlayıb. Bilirsiniz. Ve ben hükümetin karşısında baş ayıram. Bugünlerim benim 62 yaşım var. Ben ancak hükümete borcum var. Ama yine de harda olur olsun, valideyn bizi dünyaya getirir. Onu nezere almak lazım. Bu bizim borcumuzdu. Bir evlat kimi bütün evlatlar valideyne borçludur. Kaldı size, siz çok yaxşı insan oluşuyorsunuz. Ne mənada? Zəhmətkeş kimi, mən belə başa düşürəm sizi. Çünkü reklam arası söhbət elədik. Siz dediniz ki, mən işləyirəm pajarnıda falan qədər, məsəl üçün, maaş alıram. Onu siz zəhmətinizlə, öz halal pulunuzu kazanırsınız. Mənə elə gəlir ki, hər bir xanım bunu nəzərə almalıdır ki, kişi kazanmalıdır, xanıma baxmalıdır və xanımların da borcudur. Ailə qurmaq elə belə şey deyil. Bugün mən gəldim, oturdum, toy elədim, ərə getdim, hamı gördü, sabah boşanıram. Belə şey yoxdur. Ona görə də kişinin qulluğunda hər bir qadının borcudur. Evə pul gətirən kişi, çörək gətirən kişi bizim Allaha and olsun, borcumuzdur ki, kişiyə baxaq. Bəli. Valla Allah da düşünürəm. Siz de çok böyle görürüm, pozitif adamsız, maraqlı insansız. Ramiz dayı, yani, çok özür istedim Həqiqət xanım. Xoşbəxt eləyə biləcəksən Həqiqət xanımı? Onu, eyqid mənim, xoşbəxtlik varda, devlətdə deyil, ürək qəlblərdədir. Əgər qəlblər tutursa bir-birin. Telli demiş ki, ürəyi yatıran mı? Ürəyin tutursa, yatır. Ürək bir-birine yatırsa, qəlblər tutursa, valla mehribançılıq orada. Elbette. İndi qulaq as. İndi Həqiqət xanım hə desə, mənə var Ramiz müəllim, Ramiz dayı. Həqiqət xanım hə desə, indi xalqımızın adəti var. Qadına gələk hədiyələr gəlməlidir xanım üçün, düzdür. Aha, almışsın qadınlar, o dəqiqə gözlər açar. Bəli, bəli, üzüyü taxılmalıdır. Qızıl alınmalıdır, bir sırğası, bir sepi, bir üzüyü. Bunları siz gətirə biləcəksiniz? Hər şey olar. Hə, hər şey olar, lap yaxşı. Onları da eləyəcəksiniz. Olar, indi mən də bir söz desəm olar. Hə. Deyir, sandıq üstə sürcü var, sürcünün neçə üzü var. Hə. Oğlan sevər, qız sevər, elin ona nə gücü var. Hə, düzdür oğlan. Gəl bir-bir tutsa. Hə. Valla dağı dağ üstə qoymaq olar. Hə, o da yox, gəl tutmursa. Ne anlattın? Özümü tərifləsəm, o özünü tərifləsəm, xeyir yok. El gəlir tərifləyə. Elsiz de can olmaz. Aydındır. İndi Ramiz əmin, siz zəhmət olmasa əyləşin. Bir nəfər də bəy əfəndi var. Biz onu da dinləyək, sonra Həqiqət xanım fikrini bildirər. İnşallah. Laf yaxşı deyir. Deyirlər ki, toy olar. Elə yaxşıdır, hə, deyə da gedin. Deyirlər sevgi olar, deyirsən laf yaxşı. Deyir, niyə qoyursan? Külün kimi də gedər. O da elə kimi də gedər. Bir qəti, qəti qərar ol, Allah sən kimliyorsun. Müqəddəsdir, hamı üçün. Böyükdür. Əslində o da mədəni bir addım idi yani. 20 dəfə də sevə bilərsən, ondan sonra o da səni sevə bilər, sonra məsrahata gəlmək lazımdır. Can ayrəmiz dayı. Həqiqət xanım sizə yox deyəcək, 100%. Elə bilmir. Yo, o niyə mədəni bir... Sən təşəbbüsü əldən verməyəydin daha. Yo, yo, mədəni bir addımdır, laf yaxşı, hörmət əlamət olaraq. Mən deyicə sənət adam olduğum üçün mən
Ramiz dayını heç nə olmasa yaxşı özgüvədir. O gerək dayanmayıdır, deyəcək yox. Həqiqət, mən səni heç kimə vermərəm. Gərək belə deyəkdir, amma nəsə.